Yemək, hər şey pişirə bilirsən, eləmi? Kotlet, badımcan, üçbaşı, çopa soğuzu, hamısını, tort salat, hamısını, paxlava, mürəbbəza, hər şey. Hə, heç nə. Artıq mənimsən. Arada canlıdan... You are mine. Arada canlıdan falan çıxandan sonra yığ danışaq yaxşı. Heç nə. Heç çıxam. Ki, tapdım, tapdım, tapdım. Deyiş nə, gələcək istəməyə. Mamanla məni danışdır. Da heç nə, da gəlin. Hə, mən gəlim Sumqayıta, Bakıya gəlin, biraz oturaq, çay içək. Qorxmuyor, şot mənlikdir, mən verəcəm pulumu. Hə, hə. Oturub çay içək, bir loxma çörək yeyərik. Amma bax, baboş deyirəm sənə, bax, xəyanətimi tutmuyorum, ha. Yox, indi mənim buradan başqa qızlar zəif olacaq, o xəyanət nətər tutun? Elə belə, mən indi onlardan pul qazanıram. Mən heç kimlə kobud danışa bilmərəm axı. Yox, kobud demirəm, danış, izləyicilərin, mən səni başa düşürəm. Prosto, yəni şəxsi nömrə və başqa qız yazsa mənə incimə. Yox, yox, heç kim. Bir ara görürdüm canlılarda, başqaları ilə danışır. O danışmalıyım, axtarıram. Axtarıram. Həmsə, yəni, tapdın da indən sonra deyirəm. İndi sən mənə ərə gələndə nə gətirəsən? Cehiz gətirəcəm. Hamı nə gətirir? Mənim otağım varaq doludur bir neçəsi. Bildim də, boş otağın yoxdur. Hə, bir dənəsi remontsuzdur. Həmsə də oranı remont elətdirib, oraya doldurarıq hamısını. Bir dənə kravat, bir dənə kravat və salam. Spamli. Həmsə, nə lazımdır onu gətirərəm. Hansından alasan? Bilmirəm, axı. Belarusiyanınkini al. Belarusiyanın sadəsin. Lambinatımız adım hamısını döşətdirəcəm indi. Da yəni hazır. Bir dənə mebel, bir də qav qaşıq gətirərsən. Qəşəng. Yorğan döşəyim var. Ta ayrı nə? Paltar zad gətirərsən ta artıq. Xaldenik zad da var, kondisioner də var. Hər şeyim var da görmüşəm də evdə. Bir dənə zala kondisioner alarsan. Yaxşı. Yaxşı. Nə yazırlar orada? Yeşil ancaq gülüş qoyurlar. Gülün başınıza gəlsin, subaylar. Baboş, mən söndürsəm olar? İndi mən görüşəndə sən mənim əlimdən tutasan, yoxsa mən sənin əlimdən tutacam? Kişilər birinci qadının əlindən. Yox, birinci sən tutdum, mən utanmam. Axı, mənim deyil, cüf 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 fıldayır. Sən birinci, mən utanıram. Əl-ələ. Belə utanırsan, mən səni birinci əlindən tutaram. Hə, sən birinci sən alt əl. Mən əl atanmaram, birinci sən əl at. Danışarıq da, orada canlıdasın, danışmaya şeylər. Şəxsi həyatını paylaşma, orada paxıllar var. Yox, yox, çox sadəcə toyuma baxacaqlar. Pa, biri yazıb pa, papan yesin paxlava, sən qal paxlavasız. Nə pa? Tapmışam. İnanmırsınız, inanmayın. Boş ver elə adamları, fikir vermə. Allah xoşbəxt etsin. Çox sağ ol. Toyumuzda da Arzu xanım oxuyacaq. Oxusun. Allah, nə şirindir bu. Babuş, getdim mən hələlik yemək yiyim. Mənə mütləq şəxsi nömrəmə yaz ha. Tabi nömrəni itirə bilərəm. Yazacağım. Yaxşı. Yaxşı. Hələlik. Hələlik. Cim bam bom, artıq mənim də bir sevgilim var. Kıskançlıqdan çatlasın bəziləri. Cim bam bom, çox şükür dostlar, artıq mənim də bir sevgilim var. Cim bam bom. Qızıl almalı. Alarıq da, ha? Gedəcəm bijuteriya, nə ürək istəyir, hamısını altı tökəcəm qabağına. Deyəcəm, altı taq barmağına. Bəli. Baboş, necəsən? Sağ ol. Baboş, sənin canlına izləyirəm. Sağlar deməli takip atsın da. Nə? Deyirəm takip atsınlar da mənə. Niyə? Elə bilə. Niyə atsınlar ki takip durduq yerə? Bunda takip qalxın da. Havada bulut, sən takibi unut. Durduq yerdə deyir, mənə takip atsın. Bir şey demir də xahiş deyirlər, mənə olar izləyicini deyir. İzləyici deyir, mənə takip atsın. Niyə kaka, borcu var? Adə, hər gün birini tapırsan, həvəsini öldürsən. Tanıyırsan, evlənir. Tapır nə qarıram ki, ay çiki. Heç yazıq, mən canlı da görmürəm. Ancaq ya WhatsApp-da ya da şeydə, şəkildə görürəm. Deyirsən, hər gün birini. Elə danışdın ki, mən gündə bir qızla gəzirəm. Bu yerə başı danışmağa nə verirlər? Göz-gözə gəlib, canlı mən yemək belə yeməmişim. Hansı bir qızla görüşdüyümü görmüsən ki, oturub yemək yediyimi? Bay, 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 elə bir sən qalmışdın, az o sözü də soxmayasan. Alo. Alo, baboş. Bəli. Necəsən? Çox sağ, kim idi? Dedim, zəhrim səni pişirim. Ta, mən pişirmək asan deyil. Ta, mən tapmışam. Aysun. Aysun. Var. Aysun tapmışam. Hə. Mən pişirmək asan deyil. Ta, mən pişirəsi deyiləm. Bəlkə pişirə bildin. Yox, mən pişirmək asan deyil. Mən pişirmək də artıq çətindir. Mən ta tapdım, köhdü. Asan deyil deyirsən. Deməli var da. Nə? Deyil demirsən. Yox, qadan alım, lazım deyil. İzləyicimsən. Ayrı şey danış. Dost kimi danışırsansa danışıq. Məsələn, denən toyuqların yerinə gedib neçə dənə yumurta götürsən, denən hansı yeməkdən verirsən, toyuqlara hansı sudan verirsən, dərmanı, onlar denən deyim, hə. Hə, sədaqətli olansan. Hə, hə. Doğru, nə danışım? Hə, yaxşı. Yaxşı. Yaxşı, pişirə bilmədim səni, oldu, yaxşı. Sağ ol. Dünənki xoruz kimi sən də... Xoruz pişmişdi, dadsız idi. Xoruz pişmişdi. Yazın baboş, Aysu ürək qoyun. Yox, bu Gürcüstandan zəif olmuşdu. Həmən deyildi, Gürcüstandan idi. Səs oxşaya bilər. Bəli. Sağ ol. Gözləmədim zəng açmanı. Həqiqi? Hə. Sevindim səsini eşitdim. Hə, yaxşı elədin. Yaxşı günüm. Tapşo, sevgilim var. Hə. Gülməli nə var axam? Denə mən də gülüm. Yoxsa mən də səni istəyirdim, alınmadı heç. Ooo, 40 əfsana başıma nəyə içinə, nəyə içinə soxdu nə başıma? Bu nə idi? Getdi, getdi, başım nəyə içinə girdi. Ay, əfsana, o nə idi? Başıma apardı, soxdun ara. Şoka yaşa. O nə idi sən cana qardaş? Maska. Dəli oldum ya, heç də gözüm də görmədi. Sağ ol, 40 efsane abiciğim. Baboş Aysun de ha, Baboş Aysunlar rehler, rehler gelir takla taraf. Bəli. Bəli. Alo. Bəli. Salam baboş, necəsən? Sağ ol, necəsiz? Çox sağ ol, çox sağ ol. Təbrik eləmək üçün gördüm, Allah xoşbəxt eləsin. Hələ ortada fol yox, yumurta yox. Hələ qoca pek alınmayacaq. Qoca sevinmək düşmür ma. Dedim də, deyirəm, Allah hər şeydən yaxşını qismət. Sağ ol bacı, çox sağ ol, təşəkkür edirəm. Sağ ol, sağ ol, çox sağ ol. Biz sizin çox böyük fanatınızıq. Hə, yaxşı, çox. Harda olursunuz? Sağ ol, sağ ol. Sağ ol. Ben bulamadım taliplerimi. Sen bulamazsın ama ben buldum. Bulamadım, bulamadım. Elə bir mahnı var idi, yadımdan çıxdı. Durun bir dənə TikTok çəkim uşaqlar. Təkrar paylaşım vurmağı sakın unutmayın ha. Aytaç xanımın bir mahnısına bir TikTok çəkəcəm bu gün. Mənim sevgilimi bezitməyin. Yer ha, sən deyilsən o. Baxım görüm. Mənim sevgilim. Yalan takip yığma. O deyirlər uşaqlar. Alo. Alo. Bəli. Salam, babuş, necəsən? Yaxşı. Babuş, mən sənə pastil göndərəcəkdim. Bütün, bərdə maşınların hansını nasıl göndərsəm götürə bilərsən. Nə göndərəsən? Pastil. Pastil? Bəli. Nə pasteli? Mən sənə söz vermişdim ad günündə göndərəcəm axı. Ad günündə keçirdən ki... Hə, bərdə maşınlarına ver, mənim nömrəmi ver, narahat olma. Tanıyırlar da səni yəqin ki orada. Hə, denən Təzə Bazarın yanında olur. Baboşun evinə denən. Kim evinə denən Baboşun evinə aparır. Hə? Təzə Bazar? Hə, Təzə Bazarın yanında olur denən. Aha, yaxşı. 2 dənə pasteldir. Qoşa kravat üçün göndərir, tək yox. Hə, qoşadır. Narahat olma. İnanımsa ha? Bəli, mən sənə söz vermişdim, sənə ad günündə göndərəcəm deyə, zəng vurdum, telefon götürmədim. Hə, tez mənə WhatsApp-da yaz ki, bax, WhatsApp-da ola bilir, oxuya bilmirəm, ha, tez-tez pastel, pastel yaz, oxuyacam. Yaxşı. Yazmışam sənə, yazmışam. Hə, pastel, pastel, pastel yaz oranı doldur pastellə. Onu da biləcəm ki, da sənsən. Yazmışam sənə, hə, yaxşı, yaxşı. Çox mənə söz gəldi, ona görə deyim. Yaxşı, mən də öpdüm, sağ ol. Aytun elə baxmayın, pastel göndərir, qoy pastelimiz olsun. Allah'ın sağ. Sağ ol dedim də, ona uşaq ad günü sözü. Arvad nə olamaz? Ay amansa. Az bəlkə uşum kəsmədi az. Deməmişəm, deməmişəm. Daha nə olacaq? Onu mənim əlimə verəndən sonra indidən nə qədər deyirsən, deyəcəm, bu yaz sən Allah deyəcəm, başından döysün. Nələr nələr deyəcəm. Nə danışırsınız? Hüküm kəsmədi dana. Şəmkərlilər həyasız olur. Nə arayacaq ki, ma? O qışqıracaq, mən də qışqıracam. O qışqıracaq, mən də qışqıracam. O deyəcək, mən də deyəcəm, o nə deyəcək, mən də onu eləyəcəm. Həyasız olacaq, mən də həyasız olacam. Dur gedək, TikTok çəkək. Hə, yaxşı.